Azərbaycan Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, hər iki nazirlik arasında mövcud sıx əməkdaşlıq münasibətləri çərçivəsində Rusiya Fövqəladə Hallar Nazirliyi tərəfindən yanvarın 18-də ölkəmizə əlavə protexnik qrupu, texnika və avadanlıqlar gətirilib. Azərbaycan Fövqəladə Hallar Nazirliyi tərəfindən Gəncə Hava Limanında qarşılanan təyyarə ilə ölkəmizə gəlmiş qrup, texnika və avadanlıqlar mina təmizləmə əməliyyatına cəlb olunması üçün Nazirliyin Qarabağ Regional Mərkəzinə çatdırılıb.